biz 44 günlük müharibəni ağıllı bir müharibə apardıq. Həm də alicənab bir müharibə aparıldı. Təbliğatda ağıllı bir təbliğat forması seçildi və bunu da çox yüksək peşəkarlıqla həyata keçirildi. Və sözsüz ki, müharibə, müharibədən sonraki dönem, hətta o bütün o prosesin özündə o məntiq, ağıl və əlbəttə ki, büyük nailiyyətlər elə belə başa gəlmədi. Və bunun davamı olacaqdır. Və sözsüz ki, quruculuq və qayıdışın özü də ağıllı şəkildə, sabaha hesablanmış şəkildə və siz dediyiniz kimi, biz onlar kimi deyirik, biz dəqiq əminik ki, ora əbədi qayıdırıq, bu əbədi qayıdışdır. Ona görə indidən elə bir şərait yaradırıq ki, neçə yüz illər qədər bəs eləsin. Yəni, bizdən sonraki nəsillər də faydalı və ağıllı oradan istifadə edə bilsin. Qarabağ Azərbaycanın həm də mənəvi məsələsi olduğunu ölkə başçısı da qeyd eləmişdi. Elə o torpaqlar uğrunda müharibə zamanı şəhid olanlarımızın da məqsədi oydu. Heç kim torpaq işğal eləməyə getmirdi. Heç kim var dövlət yığmağa getmirdi. Heç kim vandalizm eləməyə getmirdi. Hamı haqqını qaytarmağa gedirdi. Və bu mənada Azərbaycan əskərlərinin o döyüşü, o rəşadəti, bizim şəhidlərimizin qanı, qazilərimizin uğuru öz məntiqi nəticəsini verməli idi. Biz öz tarixi yurdumuza, tariximizə, haqqımıza sadəcə qayıdışı həyata keçirirdik. Və biz bugün onun ilk sevinçlərini, ilk tövbələrini görürük. Hələ qarşıda böyük işlər var və böyük qayıdışın hər birində, bax, burada müzakirə eləyəcəyik. Sizə də ən son xəbərləri çatdıracaq ki, sizin də xəbəriniz olsun. Çox qısa müddətdə dəyişən Qarabağın şahidi hər birimiz olacaq. Görüşərik.